Yanvarın 15-də İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan ilə Pakistanın müvəqqəti hökumətinin baş naziri Ənvərül Haq Kakar Davos forumu çərçivəsində diplomatik görüş keçirdi. Gülümsəyən üz ifadələrindən də demək olardı ki, bu görüş heç bir negativ bəyanatla yadda qalmadı. Əksinə, mediada məhsuldar görüş kimi tirajlandı. Lakin hər dəfə olduğu kimi sağ göstərib solu vuran İran cəmi bir neçə saat sonra tamamilə gözlənilmədən Pakistanın Bəlucistan əyalətinə dron və raket zərbələri indirdi. Hadisə nəticəsində ikisi uşaq olmaqla 4 nəfər öldü, 6 nəfər yaralandı. Qəfil hücumun ardınca nə Hüseyin Əmir Abdullahyan, nə də Ənvərül Haq Kakar mediaya açıqlama vermədi. Pakistanın müvəqqəti hökumətinin başnaziri dərhal Davosu tərk edərək təcili İslamabada qayıtdı. Aydın məsələdir ki, əgər İran diplomatik görüş apardığı bir vaxtda paralel olaraq Pakistana hava zərbələri endirirsə, bu hücum əvvəldən planlaşdırılıb. İran Dövlət Kanalı Meyr Xəbər Agentliyi hücum zamanı Pakistanda Ceyş-əl-Ədil terror qrupunun 2 bazasının hədəf alındığını bildirib və açıqlamanı genişləndirməyib. Məlumdur ki, sünni Ceyş-əl-Ədil qruplaşması zaman-zaman İranla sərhəddə təxribatlar törədir. Lakin son vaxtlar gözə çarpan heç bir aqressiya qeydə alınmamışdı. Məhz bu səbəbdən hücum gözlənilməz olub. Pakistan isə bu gözlənilməzliyin qarşısında özünü itirməyib və İslamabaddan çevik cavab gəlib. Elə həmin gün gecə saatlarında Pakistan İranın cənub-şərqinə cavab zərbələri indirib. Tehran hücum zamanı qadın və uşaqların öldüyünü desə də, Pakistan etnik Bəluç separatist hərbçiləri hədəf aldığını iddia edir. İslamabadın yaydığı bəyanata görə, Pakistanla İranın bir neçə əlaqə kanalının olmasına baxmayaraq, aqressiyaya üz tutmaq hadisəni ciddiləşdirir. Çünki söhbət terrorla mübarizədən gedirsə, bu tək və öz başına atılan addım olmamalıdır. Pakistan öz səfirini Tehrandan dərhal geri çağırıb. İranın səfiri isə hələ də İslamabaddadır. Baxmayaraq ki, Pakistan diplomatın ölkədə arzu olunmadığını rəsmən bəyan edib. Bu hücum təkcə Pakistanda yox, bütün dünyada şok dalğası yaratdı. Faktiki olaraq 5 gün öncə bu iki qonşu ölkə arasında heç bir gərginlik yox idi. Lakin İranın kök salmış ikili və kölgəli siyasi təcrübəsinə bələd olduğumuz üçün Tehranın məntiqsiz addımları bizi təəccübləndirmir. Təhlükəli gedişlər edən İran qonşuluq etikasına o qədər də bələd deyil. Qonşuluq bir yana, din qardaşlığını belə əziz tutmayan bu ölkə 3-10 illik ərzində Azərbaycana qarşı ədalətsizliyə sadəcə izləyici qaldı. Bir dəfə də olsun haqq mübarizəmizə dəstək vermədi. Bakını tamamilə tək qoyan Tehran, Ermənistana qarşı isə həmişə olduqca həssas yanaşıb. İkinci Qarabağ müharibəsində İranın İrəvana hərbi cəhətdən göstərdiyi dəstəklə bağlı faktlar mövcuddur. Diplomatiyanın toxunulmaz prinsiplərini belə ayaqlayıb keçən İran, Azərbaycan səfirliyinə qarşı terror aktını da güman ki, apardığımız uğurlu siyasətin qısqanclığından etdi. Pakistan isə sırf aqressiv və ədalətsiz işğal səbəbindən Ermənistanla diplomatik münasibətlər belə qurmayıb və vətən müharibəsində də Azərbaycanın əsas dəstəkçilərindən idi. İndi İran proksi müharibələri vasitəsilə yaxın şərqdəki gərginliyin əsas tətikçilərindəndir. Tehranın terror qruplaşmalarının himayədarı olduğu hamıya məlumdur. Həmas və Hizbullaha hərbi motivasiya verən İran fələstinlilərin qırğınından da məsuldur. Pakistan isə yaxın şərqdən uzaqdır, yəni İranın idarə etdiyi marionetləri, nə də bu marionetləri oynadanı özünə təhdid olaraq görmür. Pakistan sübut etdi ki, bir nüvə dövləti olaraq onunla zarafat etmək olmaz. Uzun müddətdən sonra bəlkə də ilk dəfə İran məsuliyyətsizliyinə görə yerində otuzduruldu.